Şəhidlər xiyabana oyna bükük çiçəklər Vüsala yetməyən sayaq gəlməz ürəklər Yaşadığımız ömrün müxtəlif məqamlarında bizi düşündürən, narahat edən, sevindirən, ağladan, mənəviyyatımıza yeni çalarlar qatan, bəzən də bizi sərtləşdirən, bir anın içində bizi əridib yox edə bilən hadisələrlə rastlaşırıq. Sözsüz ki, acı verən, dərd çəkdirən bu hadisələr bizi mübariz edən və qəhrəmanlıq etməyə təşviq edən bir gücə malikdir. Bəli, biz xalq olaraq tarix boyu həmişə şərəfli ölümlə fəxr etmişik. Ömrümüz boyu şəhidlik zirvəsinə can atmışıq. Ölümün gözünə dik baxa bildiyimiz üçün bu vətən, bu torpaq, bu xalq, bu millət nə qədər faciələr yaşasa da yaşamaq haqqını itirməyib. İnana-inana xəyanət görmüşük, satqınlıq görmüşük. Bu qədər fəlakətin qarşısında isə nə inamımızdan, nə amalımızdan, nə də ki vətənimizdən əl çəkməmişik. Şəhidliyə gedən yol təsadüfi seçim deyil. İllərin, əsrlərin dolayı yollarında yol gələ-gələ neçə oğul və qızlarımız vətənpərvərliyin ən ali zirvəsini, şəhidli zirvəsini fəth edib. Azərbaycanın tarixi qəhrəmanlıq tarixidir. Bu xalqın tarixində yenilməzlik rəmzi olan qəhrəman şəhidlər var. Axı qəhrəmanlıq planlaşdırılmır, o bir anın içində doğulur. Bu ada alan hər kəs mənəvi ucalığa yüksəlir və daha böyük dünyaya köçürlər. Şəhidlik bir zirvədir. Elə bir zirvə ki, hər kəs o zirvəyə yüksələ bilmir. Məhz onların canı və qanı hesabına qazanılan azadlıq və müstəqillik xalq tərəfindən heç vaxt unudulmur. Ona görə ki, şəhidlər xalqın kimliyini, mənliyini qoruyaraq canından keçən insanlardır. Şəhidlər xiyabana oyna bükük çiçəklər Vüsala yetməyən sayaq gəlməz